Hər vaxtınız xeyir. Bugün biz kokoslu baklava hazırlayacağız. Lazım olan ərzaqlar bundan evvelki videoda hamısı ölçüləri yazılıb. Xəmirə nə gedəcək, acıtmaya nə gedəcək, hamısı orada var. Ona görə təkrar edib yazmaq istəmirəm. Amma ki, düzeltme qaydasına istərdim ki, bir daha baxasınız. Çünki bəziləri deyir ki, onlarda birazcık çetinlik oldu. Burada çetin bir şey yoktu. Yağımızı, sütümüzü, duzumuzu, acıtmamızı, daha doğrusu kabarttığımız mayanı kaba tökürük. Üstüne unumuzu əlavə edip xəmiri yoğururuz. Burada elə bir çetin bir iş yoktu. Maşınınız varsa maşınla, yoktursa elinizle yoğurun. Elbette burada az olduğu için bunu elinle yoğurmak daha da sərfəli olar, rahat olar. Bir daha yadınıza salım ki, o biri videoda da mən xəmirə yumurta qatmamışdım. Siz yumurta qatabilirsiniz. Eğer yumurta istəyirsinizsə, bir ədəd yumurta sarısı qatacaqsınız. Ağını qatmırıq. Xəmiriniz yumuşaq alınacaq. Elə belə də xəmir yumuşaq alınır. Daha sonra ölçülərimiz dəqiq olmaq üçün, yəni ki, kündələrimiz eyni olmaq üçün əvvəlcə alınan xəmiri 4 yerə, sonra gördüyünüz kimi mən alınan o 4 kündəni bir dəfə də 2 yerə bölürəm. Daha sonra isə bunları bir də 2 yerə böləcəyəm və nəticədə 16 ədəd kündəmiz alınacaq. Bu 16 ədəd kündə sonra iki tanesini, daha doğrusu dördünü ayırırıq ve onları iki iki birleştiririk. Bir alt, bir üst alınır. Bir alt üçün, biri ise üst üçün alınır kündenin. Yani ki onlar başkalarına nispeten kalın olmalıdır. Ortadakılar nazik olur ki rahat pişsinler. Dibdeki ve üstteki ise kalın olur ki düzelttiğiniz baklava yanmasın. Deməli, mən indi götürəcəyim tavan diametri 26 cm'dir. Ona göre mən bir porsiyadan istifadə etdim ve gördüğünüz gibi kündemin sayı da azdır. Neye göre? Kündeleri bir azacık elə bir böyüttüm. Başkalarının senin birinden götürüp obusuna artırdım. Ona göre ki tava çok hündür değil. Həddindən artıq hündürə qalsa xəmir. Sonra siz yağlayanda veya onu duxovkada koyup pişirən vaxtı şirə qaynayıp qıraqlardan daşmasın deyənə mən kündənin sayını azalttım. İndi isə kokosumuzu şəkər tozu ilə qarışdırırıq. 250 gram kokosu 250 gram şəkərlə qarışdırıram veya 200 gram kokosu. İndi baxır siz hansı paçkada almışsınız veya çəkiklə almışsınız. Onu qarışdırırıq və içinə bir çay qaşığı döyülmüş hil əlavə edirəm. Bunu da əlavə edirəm ki, kokosun bir azacıq belə özünün necə deyirlər, iyi tamı var. Onu biraz necə deyim öldürmək üçün və paxlava tamına yaxınlaşdırmaq üçün. Çünki kokos paxlavası belə fikirləşəndə heç kokos paxlavasının yanından keçə də bilməz. Bir də ki bu kokoslar çox quru olur. Yəni ki tavamızı yağladıq, xəmirimizi yaydıq və onu tavaya salırıq. Deməli kokos çox quru olduğuna görə biz burada biraz çok yağ işlədirik. Düzü bu kokos əsl kokos deyil. Elə bilir ki kokosun bıçağıdır. Onun yağını da alıblar, suyunu da alıblar. Ortalıqda bir şey qalmayıb. Ancaq cımıq kimi bir şey qalıb. İndi istifadə edirik də. Ona görə onun yağını bol eləmək lazımdır ki, bir azacıq heç olmasa paxlava şəklində qalsın, dağılmasın. Birinci laya çok az tökürük kokosu.
Sonrakilara ise daha çok işleteceği. Çünkü aralarında laylar rahat olsun, hamirlerimiz pişebilsin. Birbirine yapışmasın, görkemi yakışı olsun vesaire vesaire. İkincisini de ikinci layımızı da koyduk, kündemizi yaydık ve yine de yağlıyı kakaosumuzu dökeceğiz. Bundan sonra ise ben size bir asan usul göstermek istiyorum. Bu asan usul neden ibaretti? Siz kündeleri bir bir yayıp vaktinizi itirmeyin. Daha tez başa gelsin bu işlemeleriniz. Onun için size bir neçe dənə kündəni bir yerdə yaymağı, onun o qədər də çətin olmadığını göstərmək istəyirəm. Bu işinizi yaxşıca yüngülləşdirəcək. Həm də ki, indən sonra qutab eləyəndə və ya başqa belə çox yayma işi olan şeylər eləyəndə, eləcə qoqal eləyəndə bu üsuldan istifadə edə bilərsiniz. Əlbəttə, bəlkə birinci dəfədən sizə biraz rahat olmaya bilər, amma sonradan əliniz öyrəşəcək. Burada necə deyirlər, bunun belə sirli nöqtə ondan ibarətdir ki, onu çox işlədirsiniz və salam. Deməli, hər gündəni bir balaca ovcunuzun ölçüsündə açırıq. Mən videonu biraz kəsə-kəsə birləşdirdiyim üçün, yəni vaxt az geçsin deyə sizə belə qırıq-qırıq gələ bilər. Deməli, birini yaydıq, bu indi ikincisini yayacağıq. Yayırıq. Yenə də un töküb qoyuruq üstünə. Burada mən 4 gündədən istifadə etdim. Ancaq indi təzə başlayanda 4-dən başlayın. Sonra 6, 8, get-gedə artırıb 10, 12 gündəyə qədər qaldıra bilərsiniz. Əliniz örgəşəcək və sonra daha bir-bir heç vaxt yaymaq istəməyəcəksiniz. Çünki bu həddindən artıq tez həm də rahat olur. Yenə də deyirəm, bunu unlaya unlaya edin. Biraz yayıb açıldıqdan sonra elə bil ki yoxlayın, açın, baxın görün un arasında azdır mı, çoxdur mu? Görürsünüz, elə bil ki un xəmirin içinə işləyir və axırıncıdan başqa görürsünüz, qalanlarında un demək olar ki yoxdur. Gördüyünüz kimi çox nazi-nazi açılır, bir-birinə yapışmır. Əgər Türklərin mətbəxlərinə baxmışsınızsa, onlar bunu kraxmalla edir, nişasta ilə eləyir. Amma nişasta ilə paxlavanın tamam başqadır. Yəni ki, orada o hiss olunur. Unla isə açmaq olursa, nədən nişastadan istifadə edək? Əgər arasında azsa biri, ikisi belə qatlanmış, qıraqları qatlanmış halda olursa, onu da düzəltmək o qədər də çətin deyil. İndi görürsünüz, mən onları qatladım, yan yana qoydum və tez-tez içliyi töküb üstündən xəmirləri, lavaşlarımızı, lavaş deyim ya açılmış xəmirlərimizi deyim. Özde həddindən artıq da nazik alınırlar, düz alınırlar, heç də bir əziyyət olmadan vaxtımıza qənaət edərək paxlavamızı bişirə bilərik. Bu da belə. Daha hansı sirli nöqtələrimiz qaldı? Demək olar ki, heç biri. Yenə burada da mən sizə kəsmə üsulunu göstərəcəyim. Çünki çoxları, hətta mənim yaxın tanışlarım da deyir, sən belə tez-tez göstərdin, bizim yadımızda qalmadı. Bir daha və bir daha göstərməyimi istədilər və mən də ona görə bir daha bunun kəsimini göstərəcəyim. Üst laya gördüyünüz kimi la bir azacıq içini səpirəm. Çünki bu qozdan da necə deyirlər, quru olduğu üçün bizim üst xəmirimiz o yan bu yana qaça bilər və kəsəndə narahatçılıq törədə bilər. Axırıncı xəmirimizi yayaq.
Bunun üstüne koyuruz. Gördüğünüz gibi hatta alttaki yağ da görünür. O kadar ki az sefilik. Bu hamurumuz 2 günden ibaret olduğu için biraz azıcık kalındı. Üstünden yaxşı yaxşı bastırırıq. Değersiz bastıranda bəs olaylar. Əməlli başta eğer arasına içlik tökmüşsünüzsə, onu bastırmağın bir qorxusu yoxdur. Nə qədər istəyirsiniz, o qədər də bastırın. İndi qıraqlarını səliqəylə içəri qatlayırıq. Bunun da bir incəliyi var. Nəyə görə? O, orada içəridə olanda biz həm rahat kəsə bilirik, həm də bişəndə yığılırsa onun qorxusu yoxdur. Üçüncüsü də ki, çox səliqəli və gözəl görünür. Bıçağımız iti və enli olmalıdır. Çünki biz dərin kəsəcəyik. Səliqəydə tələsmədən, bıçağı dartmadan kəsə-kəsə, yəni basa-basa dibə qədər kəsirik. Heç bir xəmir nə bıçağa yapışmayacaq, bıçağı yağlamaq lazım deyil, unlamaq lazım deyil. Dört hissəyə bölürük. Bir balaca barmaqlarınızla kəmək edin ki, xəmiriniz qalxmasın. Çünki qalxanda onun altındakı kakoslar da çıxıb üzə töküləcək və sonra sizə əziyyət verər. Deməli, çalışın ki, bu aradakı məsafələriniz düzgün olsun. Biri biraz balaca, biri biraz böyük olanda, sonra paxlavanı kəsəndə onların ölçüsünü düz gətirə bilmirsiniz. Bax, ona görə də bu ölçülərə fikir verin və eyni olsun o, necə deyirlər, saatın rəqəmləri necə düzgün qoyulubsa, siz də o cürə düzgün bölürsünüz öz tavanızı ya listinizi, nə də pişirəcəksinizsə. İstəyirsiniz qabaqcadan bıçaqla belə yerlər qoya bilərsiniz qıraqdan. Sonra onları birləşdirə bilərsiniz. İndi isə gördüyünüz kimi birinci cızığı nəzərdə hansını istəyirsiniz götürün. Ona paralel bir cızıq çəkin. Sonra keçin ikinciyə. Amma o, necə deyim, o ölçünü itirməyin. Paxlavanın bir tərəfinə en de olacaq. Onu nəzərdə alaraq, nəzərdə tutaraq bu ölçüdə paralel cızıqlar çəkirsiniz. Bu 5-ci cızığımız. Bu 8-ci cızığımız. Yəni ki, hamısını bir dəfə bir dəfə kəsdik. İndi ikinci cızıqlarımız. Yəni artıq birinci paxlavamız alınacaq. Bu kəsdiyimiz yerdən, o nöqtədən paralel çəkilik əlimizin altındakı cızığa. Gördünüz, birinci paxlavamız alındı. Yenə də birləşmədən bıçağı qoyuruq və basırıq paralel əlimizin altındakı cızığa. Və təkrar edə-edə, axıra qədər bu cızıqları çəkirik. Qaldı indi ikinci sıra. İkinci sıranın da daha asandır. Gözünüzlə baxırsınız və paxlavalarınızın ölçüsündə altdakıları, amma paralel söhbətin yadınızdan çıxarmayın. Çünki yadınızdan çıxarsanız, görürsünüz, mən sizə birə-birə göstərdim ki, tələsib başqa yerdən də kəsə bilərsiniz. Paralellər yaddan çıxmasın. Həmişə, hər yerdə həmin o paralellərdən istifadə edirik. Gördüyünüz kimi kəsdik. İndi bunun üstünə yumurtalamaq lazımdır. Yumurtanın sarısını ağından ayırırıq. Üstünə zəfəran suyu tökürük. Bir xörək qaşığı qədər.
Burada da yine bir incelik var. Eğer zeferan suyunu çok, yumurtanı az etseniz, sizin pahlavanızın üzü az kızaracak. Yani ki qaralmayacak, yanmayacak. Yok, eğer yumurtanız çok, zeferanınız az ise pahlavanızın rengi daha tünd olacak. Çünkü yumurta kızarır, suyu azdı, daha tez kızaracak ve ona göre de rengi tünd olacak. Çalışın öyle birebir katın ki baklavanız güzel alınsın. Yumurtanın sürtenden sonra bakın, belki araları dolu. Çünkü kakosta burada biraz daha çok fikir vermeye lazımdı. Kakos özü kuru olduğu için onu necə deyirlər, daha çok yağlamak lazımdı. Yağı süzgecden geçirdik ki üstünde hırda hırda noktalar sonra kalmasın. Yağımızı əlavə edirik. Üstüne hardasa bir 100 grama yakın yağın, erimiş yağımız gidecek. Bunun üstünü bezemirik. Ne qoz, ne fındık, ne kakos, hiçbir şey koymuruq. Eləcə çalışırıq ki yağ her tərəfinə yaxşıca işləsin, qıraqları quru qalmasın. Bütün kəsik yerlerden içeri daxil olur yağ ve 10 dakika saxlayıb sonra duxovkaya qoya bilərik, sobaya qoya bilərik. Eğer necə deyirlər, bağlı yerler görürsünüz, onları biraz açıp bıçakla da aralayabilirsiniz. Gördüğünüz gibi baklavamız pişmeye hazırdı. Ben onu koyup pişirdim. 30 dakikaya pişir. 180 derecelik sobada. Sobanın ayarını özünüz de değişebilirsiniz. 140 de edebilirsiniz. 150 de eleyebilirsiniz. Onda paxlavanızın rengi daha açık olacak. Ama pişme vaxtı biraz uzanacak. Ben size özüm pişirdiğim kimi deyirəm. Çünkü benim hoşum gelir paxlavanın rengi xına kimi kıpkırmızı olsun. Daha doğrusu bu heç xına kimi deyil. İndi işıq belə düşür. Kəsib qoyanda görəcəksiniz ki, elə əvvəldə də gördüyünüz sapsarıdır. Sözsüz ki ev studiya deyil. Buradakı işığı elə də güclü etmək olmur. Yəni bacardığımız kimi çəkib sizə göstəririk. İndi isə mən bunu bir dilim çıxartmağa çalışacağım. Hələ istidir. Səliqə ilə bıçaqla kəsirik. Soyandan sonra daha asan çıxacaq. Əgər tavanızdan paxlava çıxmırsa, bu yox, bir başqası, hər hansı bir paxlava. Onu qoyursunuz sobanın üstünə, bir balaca altını qızdırırsınız. O çok asanlıkla çıkacak. Sebep nedir? Sebep şire ile yağın soyuyup tavaya yapışmağıdır. Burada sizin pahlavanız yanmayıp dibine de yapışmayıp ancak soyuyup ona göre de çıkmıyor. Ona göre kanınızı qaraltmayın, hirslenmeyin. Gördüğünüz gibi ben bir dilimi çıkardım. Neven başımın üstünde durup bakmayarak ki kakosunun o kadar da arası yoktu. Ama pahlavanın içinde kakosu yiyebilir. Nuş olsun, görürsüz, qəşəng, hündür. Layların hamısı görünür. Bayramınız mübarək olsun. Qabaqcadan sizi təbrik etmək istəyirəm. Əzizlərinizlə, qohumlarınızla, qonşularınızla, dostlarınızla bir yerdə bu bayramı şən və firavan qarşılayın.
Ləli, sağ olun, sağlıqla qalın. Xoşunuz gəldisə, yenə də qonağım olun. Sağ olun.